Müdafiə Nazirliyinin tərkibində fəaliyyət göstərən komissiya 7000-dən çox vətəndaşın vətən müharibəsində iştirakı ilə bağlı məlumatların araşdırılmasını yekunlaşdırıb. Onların sənədləri müharibə veteranı adının verilməsi məqsədi ilə müvafiq komissiyaya göndərilib. Araş məlumatları göndərilən vətəndaşlar barədə qərar qəbul edildikdən sonra siyahı müharibə veteranı adının verilməsi üçün Zəfər Alt sisteminə daxil ediləcək. Bundan sonra onlara da Azərbaycan Prezidentinin aylıq təqaüdü təyin ediləcək və 2022-ci ilin yanvar ayının 1-dən hesablanaraq ödənilməsi təmin olunacaq. Qeyd edək ki, bugünədək vətən müharibəsində iştirak edən 76 min nəfərə müharibə veteranı adı verilib.